Şəkidə tibb üzrə konsensus konfrans keçirilib. Minimal invaziv cərrahlar cəmiyyətinin təşkil etdiyi konfransda laparoskopik ginekologiyada müasir yeniliklər, minimal invaziv urologiyanın bu günü və digər mövzular üzrə müzakirələr aparılıb. Son illər səhiyyə sahəsində aparılan islahatlar barədə məlumat verilib. Nəticədə regionlarda da əhalinin sağlamlığının qorunması istiqamətində bir sıra uğurlar əldə olunduğu bildirilib. Sonra konfrans iştirakçılarına canlı cərrahiyyə prosesləri təqdim olunub, eləcə də tibb bacıları üçün treninqlər təşkil olunub. Keçən artıq ölkəmizdə səhiyyə sahəsində son illər Bugün tibbin, cərrahiyyənin əl çatanlığını təmin etməyin əsas məqsədlərindən biri yerində insanlara yüksək səviyyəli xidmətin göstərilməsidir və əsas məqsədlərimizdən biri də yerində mütəxəssislərimizə təhsil vermək və onu tibbin müasir nailiyyətləri ilə tanış etməkdir.